axşamınız xeyir olsun. Feilin təsdiqlənməyən formalarına məsdər. Məsdər həm feilin, həm ismin xüsusiyyətini daşıyır. Maqmək şəkilçisindən düzəlir. Oxumaq, yazmaq, kömək etmək. Ma o zaman məsdər şəkilçisi olur ki, ondan sonra mənsubiyyət şəkilçisi gəlsin. Onun oxuması. Buradakı ma deməyəcək leksikdir, qramı, nədirsə, inkardır. Onun oxuması, onun oxumağı. Əslində maqdır, sadəcə mənsubiyyət gəlib deyə ma kimi tələffüzü, yəni yazılır, tələffüzü edilir, həm yazılır, həm tələffüzü edilir. Onun oxuması. Məsdər feilin başlanğıc formasıdır. Bütün feillər lüğətlərdə məsdər formasında qeyd olunur. Məsdər feil kimi hərəkət bildirir, təsdiq inkarda olur, yazmaq, yazmamaq, təsirli, təsirsiz olur, bilmək nəyi təsirli, gülmək nəyə təsirsiz. Yəni, təsirli halın sualını verirəmsə təsirlidir, təsirsizin sualını verirəmsə başqa sual verirəmsə təsirlidən başqa olacaq təsirsiz feil. Qramatik məna növlərində ola bilər. Məsələn, görmək məlumdadır, görülmək məçuldadır, görünmək qaydışdadır, özü görün, gördürmək kiməsə icbar, görüşmək qarşılıq bir gəlik. Deməli, məsdər həm də ola bilir feilin qramatik məna növlərində. Bu feil kimi xüsusiyyətlərdir. Özündən əvvəl gələn sözlə birləşib tərkib əmələ gətirir. Məsdər tərkibi bütövlükdə cümlənin mürəkkəb üzvü olacaq. Dərslərini yaxşı oxumaq hər bir şagird üçün vacibdir. Tutaq ki, oxumaq vacibdir. Dərslərini vacibdir deyə bilmirəm axı. Dərslərini yaxşı oxumaq vacibdir. Bir yerdə bir tərkib əmələ gətirdi. Məsdər ismə aid xüsusiyyətləri. Əşyanın yox, hərəkətin adını bildirir. Nə sualına cavab verir? Danışmaq gümüşdürsə, susmaq qızıldır. Nə gümüşdürsə, nə qızıldır susmaq. Əşyanı yox hərəkətini adam bildirdi, nə sonuna cavab verdi. Mənsubiyyətə görə dəyişir. Mənim oxumağım, sənin oxumağın, onun oxumağı mənsubiyyətdir. Əvvəlində yəlif var. Hallanır oxumağın, oxumağa, oxumağı, oxumaqda, oxumaqdan. Deməli, oxumağı sözünü görsəniz, oxumağın sözünü görsəniz. Əgər oxumağı sözünün qarşısına onun artıra bilirsinizsə, öz artıra bilirsinizsə, orada ı mənsubiyyətdir. Yox, nəyi sualını verirsinizsə, olacaq təsirli halda. Qoşmalarla işlənə bilir. Oxumaq üçün, oxumağa görə, oxumaqdan ötürü, mübtəda, tamamlıq, zərflik, ismi xəbər olur. Üçüncü şəxsin təkinin xəbərliyini qəbul edir və o zaman xəbər olur. Gözəldir nə? Yaşanmaq mübtəda. Gəzməyi sevirəm, nəyi sevirəm? Tamamlıq. Meyvə yığmağa getmişdi, hara getmişdi? İstisna olaraq meyvə yığmağa yer zərfliyi. Məqsədimiz elm öyrətməkdir. Mədir məqsədimiz öyrətməkdir. Dir varsa məsdər xəbər vəzifəsindədir. Məsdər istisna olaraq kimi, tək, təki qoşmalarla işləndikdə cümlənin təyini ola bilər. Təyin vəzifəsində işləndiyini amma demək olmaz. Universitetə qəbul olmaq kimi gözəl hiss ola bilməz. Ola bilməz nə? Hiss. Necə hiss? Universitetə qəbul olmaq kimi necə hiss? Gözəl hiss. İki dənə təyin olur. Amma əslində məsdər təyin ola bilmir. İstisnasıdır bu. Məsdər isim kimi cəmlənə sifətləşə bilmir. Onların oxumaqları istisnasıdır və bu zaman qramatik normanın pozulması sayılır. Məsdər yönlü halda məqsəd zərfliyi oxumağa getmişdi, nə məqsədə getmişdi. Çıxışı halda isə tamamlıq oxumaqdan bezmir, nədən bezmir tamamlıq. Oxumaqdan gözdərişib. Bəzən də məsdər üstə gəldən səbəb zərfliyi ola bilər cümlədə. Deməli, nə səbəbi oxumaqdan? Meyvə yığmaqdan gəlirdi, haradan gəlirdi? Bir yerdə yer zərfliyi. Məsdərə aid olmayan morfoloji əlamət cəmlənməkdir. Yəni, dedi, oxumaqları, yazmaqları bu məsdərin cəmlənməsi aid olmayan əlamətdir morfoloji cəhətdən. Bir də var, sintaktik cəhətdən, yəni sintaksisdə biz nə öyrənirik cümlə üzvlərini?
Təyin kimi işlənmək də məsdərə aid olmayan sintaktik əlamətdir. Bizə deyər ki, hansı variantda, hansı cümlədə məsdərə aid olmayan morfoloji əlamət özünü göstərib, məsdərin cəmlənməsini götürə bilərik. Məsdərə aid olmayan sintaktik əlamət özünü göstərib, məsdərin qoşma ilə bir yerdə təyin olmasını götürə bilərik. Feili sifət. Həm feilin, həm sifətin xüsusiyyətini daşıyan sözlərə feili sifət deyilir. İkili xüsusiyyət daşıyan sözlərdə feili sifət, məsdər, feili bağlama. İkili xüsusiyyət daşıyan. Sifət kimi feili sifət. Demək, daha doğrusu feil kimi zaman mənası bildirir. Açılmış gül, keçmiş zaman. Açmaq, açılmış, daha doğrusu açılmış, keçmiş zaman. Uçan quş, indiki zaman. Yazılacaq əsər, gələcək zaman məzmunu. Bir var gələcək zamanda olmaq, bir də var məzmun bildirmək. Tamamilə fərqli bir şeydir. Feil sifət heç vaxt zamana görə dəyişməz. Təsriflənməyən feildir. Təsdiq inkarda işlənir. Oxuyan şagird, oxunmayan şagird. Təsirli təsirsiz yığışdırılıb. Feilin qrammatik məna növlərini bildirir. Məsələn, yazan uşaq məlumdur. Yazılan məktub kim tərəfindən, kitab kim tərəfindən bilmirəm məhçuldur. Ətrafına söz toplayıb tərkib əmələ gətirir. Dərslərindən əla qiymət alan şagird. Şagird qalib, dərslərindən əla qiymətlər alan şagird qalib gəldi. Qalib gəldi. Kim şagird? Hansı şagird? Alan yox, dərslərindən əla qiymətlər alan. Bir yerdə təyin, feili sifət tərkibi və yaxud feili birləşmə. Əsas tərəf feili sifətdən ifadə olunubsa, feili birləşmə olacaq. Səliqə ilə saraya düzülmüş uşaqlar. Düzmək, düzülmüş, müş hansı uşaqlar? Səliqə ilə uşaqlar yox. Səliqə ilə sıraya düzülmüş uşaqlar. Sifət kimi necə nəcür suala cavab verir? Əşyanın qarşısına gəlir, onu izah edir. Necə nəcür hansı suala cavab verir? Ağlayan uşaq feil sifət. İsmin əvvəlində işlənir. Oxuyan uşaq, çalışan şagird, oxunulmuş kitab, oxunulacaq əsər, yazılmalı əsər. Hamısında ismin qarşısında gəlir, ad bildirən sözlərdə. Əsasən təyin olur, sifət kimi, keçən günə gün çatmaz, calasan da günü günə. Hansı günə? Keçən günə. Əsasən təyin olur. Xəbərlik qəbul edir, ismi xəbər ola bilir. Məsdər də feil sifətdə ismi xəbər olur. Ağlağandır sifət, yaxşıdır sifət, çalışandır feil sifət, ağlayandır feil sifət. Və cümlədə xəbər. İsmin xüsusiyyətini daşıyır. Yatmışları razı deyiləm kimsə oyatsın. Yəni, yatmış insanları. Bu insanlar ismini itirib, insanların üzərində ismə məxsus hansı şəkilçilər var idisə, isim itəndən sonra birbaşa onları keçir feili sifətin üzərinə. Yatmışlar ı var idi, o keçdi bunun üzərinə və isimləşdi. Yəni, ismin paltarlarını geyindi, isimləşdi. Ancaq yenə də yatmış sözü feili sifətdə dəyişmir çünki. Feili sifət şəkilçiləri indiki zaman məzmunu bildirən an-ən, oxuyan, şagird, gülən, uşaq. Keçmiş zaman mənalı, mış üstü dörd, oxunmuş kitab, baxılmış film. Dıq üstə gəl mənsubiyyət, oxuduğum, danışdığım əsər bu formada. Acaq-acaq, oxunacaq kitab, deyiləcək söz, tikiləcək ev, keçiriləcək müsabiqə. Ası əsi, gələcək zaman bildirənlərdir. Oxunası kitab, deyiləsi söz, tikiləsi ev, keçiriləsi müsabiqə. Oxunmalı kitab, deyilməli söz. Feil sifət şəkilçiləri amonimdir. Mış üstü 4. Oxunmuş kitab feil sifətdir. Hansı sualını verirəm? Oxumuşam. Nə etmişəm? Nəyi keçmiş zamandadır? Oxuyur imiş. Nə edirmiş? Zamandan sonra gəlibsə, muş imişin qısaldılmışıdır.
Leksik şəkilçi, məsələn, bişməkdən bişmiş, nəsə bişmiş yemək yox. Bişmiş, bişinti formasında. Keçmiş bu da isimdir. Bişmiş ve keçmiş, yəni yemək mənasında. Bişmiş yemək yox, bişinti mənasında. Feili bağlama, gecədən xeyli keçmiş, keçəndə. Bu zaman keçmiş, andəndəni əvəz edəndə olur feili bağlama. Oxunacaq kitab. Oxuyacaq, nə edəcək, qəti gələcəkdədir. Yan, acaq, feildən isim düzədən şəkilçi. Feili sifət və zaman olanda qrammatikdir, feildən isim düzədən də leksikdir. Ası, əsi. Oxunası kitab, hansı kitab? Oxuyasıyam, nə edəsiyam, lazım şəkilin şəkilçisi. Oxunmalı, necə, kitab? Bir də var, oxumalıyam, nə etməliyəm, vacib şəklinin şəkilçisi. Digər hallarda qarşımıza necə çıxar? Donmaqdan dondurmaq. Dondurmaq, dondurmaqdan dondurma ismi, dondurmalı sifəti. Qovurma, qovurmalı. Düyməkdən düyməli. Bunlar olacaq sifət, daha feili sifət deyil. Sonra... Feil sifət tərkibi. Feil sifət özündən əvvəl gələn müəyyən sözlərlə əlaqəyə girərək onları özünə tabe edib tərkib əmələ gətirir. Bütövlükdə cümlənin bir üzvü olur. Məsələn, oxuyan şagird imtahanda uğur qazanar. Kim şagird qazanar? Hansı şagird oxuyan? Bir də deyirsən ki, dərslərini yaxşı oxuyan şagird imtahanda uğur qazanar. Uğur qazanar kim şagird? Hansı şagird oxuyan? Bəs dərslərini uğur qazanar, yoxsa dərslərini yaxşı oxuyan şagird uğur qazanar. Hamısı bir yerdə bir tərkib oldu. Feil sifətin sifət isimləşməsi. Sifət kimi feil sifətdə aid olduğu ismin əvəzində işləndikdə isimləşir. Məsələn, yarışda qələbə qazanan idmançıları alqışladılar. Kimi? İdmançıları. Hansı idmançıları? Yarışda qələbə qazanan. Əgər bu cümlədə idmançı sözünü ixtisar etsək, yarışda qələbə qazanan feil sifəti tərkibi idmançı sözünün şəkilçilərini qəbul edəcək. İsimləşmiş sayılacaq. Məsələn, yarışda qələbə qazananlar alqışladılar qazananları. Bayaq o nə idi? İdmançıları sözündə lar ı mənsubiyyət var idi. Kimi sualına cavab verib cümlədə tamamlıq olmuşdu. İndi mən idmançını çıxardım. Onun üzərində şəkilçilər keçdi. Feil sifətin tərkibinin üzərinə sonuncu olaraq şəkilçiyə qoşuldu və feil sifət isimləşdi və feil sifət tərkibi isimləşdi. Feili bağlama. Həm zərfin, həm feilin xüsusiyyətini daşıyır. Feillə bağlı olur, onu müxtəlif cəhətdən izah edir. Feil kimi hərəkət bildirir, təsdiq inkarda olur. Qrammatik məna növlərində çəkəndə, çəkiləndə, çəkdirəndə, çəkişəndə. Tərkib yarada bilir. Biz sizi görəndə sevindik. Biz sevindik, görəndə sevindik, sizi sevindik deyə bilmirəm. Sizi görəndə bir yerdə bir tərkibdir. Tərz bildirər, zaman bildirər, kəmiyyət bildirər. Qaça qaça necə? Tərz. Qaçaraq. Araqdan əvəz edirəmsə feili bağlama. Gələndə görərsən, nə zaman görərsən, andəndə zaman bildirir. Doyunca yatdı, nə qədər unca feili bağlama şəkilçisidir və orada unca bütövlükdə feili bağlama şəkilçisidir. Zərfin suallarına cavab verir. Necə, nə vaxt, nə səbəbə, niyə? Cümlənin zərfliyi olur. Feili bağlamalar əsasən. Feili bağlama şəkilçiləri. Ib və araq. Qrammatik sinonimdir. İşin əsas feildəki işdən əvvəl icra olunduğunu, əsas feildəki işin tərzini, səbəbini bildirir. Düşmən ordusu qorxub geri çəkildi. Nə səbəbə? Qorxaraq. Nə səbəbə? Deməli, səbəb məzmunu yaratdı. Kitaba baxıb danışırdı.
kitaba baxaraq danışırdı, tərz bildirir. Tapşırığı yerinə yetirərək evə getdi. İşdən əvvəl baş verdi. Yerinə yetirdi, yəni zaman olaraq zaman məzmunu bildirir. Təkrar olunan feillərə artırılır. Gülə-gülə, baxa-baxa, gülərək, baxaraq bu formada. Zaman tərz zaman şərt bildirir. Dərsinə hazırlamadan, madandan söhbət gedir. Hazırlamadan həyətə düşmə şərt verir, şərt qoyur. Kitaba baxmadan cavab verdi. Nə tərzdə cavab verdi? Sən gəlmədən bütün işləri görmüşəm. Zaman bildirdi. Düzələn feillər daha çox hərəkətin tərzini bildirir. Armaz, açılar açılmaz, bişər bişməz. Dıqca, baxdıqca, oxuduqca, ınca, bilincə, yazınca, doyunca kəmiyyət bildirir. Gedərkən, gözləyərkən, dıqda, yazdıqda, baxdıqda, anda, əndə, dayananda, qaçanda, mış, gecədən xeyli keçmiş, keçəndə. Deməli, ı büstü 4 şəkilçisi qrammatik amonimdir. Həm də feil ola bilir zaman şəkilçisi, həm də feili bağlama. Nəqli keçmiş olanda ı büstü 4-ün üzərinə dır-dir şəxs olunğunu gətirə bilirəm. Feili bağlama olanda ara qərəklə əvəz edə bilirəmsə feili bağlamadır. Tərkib əmələ gətirəndə böyüyəndə bilərsən, bir də var deyirsən, biz şəhərə gedəndə o qayıdırdı. Biz qayıdırdı, o qayıdırdı, şəhərə qayıdırdı. Yox axı, biz şəhərə gedəndə o qayıdırdı. Bilmirəm, kəndə qayıdırdı, yoxsa hara qayıdırdı. İdiymiş sözü. Dərsimiz bu qədər. Gecəniz xeyrə qalsın.